Salam əziz müəllimlər, günün suallarının izahına baxaq. Deməni birinci sualda deyir ki, natrium 2 karbonoütsu hidrolizi zəifləyir. Ümumiyyətcə e, duz məhlulunun su əlavə olunanda məhlul qurularkanda hidroliz güclənir. Ona görə də biri çıxırıq, zəifləmir, güclənir. Məhlulun qızdırıldıqda bəlli temperatur artanda hidroliz güclənir. Ona görə də duz məhlulunu qızdıranda hidroliz güclənəcək. Amma 3-cü sualda duz məhluluna natrium hidroksid əlavə edildiyində bəlzə zəifləyir. Niyə? Çünki natrium 2 karbon oxudaxı mühit qələvidir. Qələvi mühit olduğuna görə öz mühitini əlavə eləyəndə hidroliz zəifləyir. 2-ci sualda e, demərimiz 2 xlorid + natrium hidroksid alınır mis2 hidroksid üstə gələk natrium xlorid və 2 mol alınır natrium oxasında qarışını bir-iki yazırıq indi e, kuprum xloridinin baxın 200dən 27 faizini tapırıq deməli 54 qram məhlulda kuprum xloridə bir də 200dən 8 faizini tapırıq 16 qramda natrium OH-dır. Birdə nəyin edirik? İndi kuprum xloridin MR-in tapırıq. Kuprum deməli 64-dür. Xlor da 35.5-i 2-yə vururuq, 71. Deməli 64-lə də 71-i toplayırıq, 135 qram kuprum xloridin MR-idir. Natrium OH-un da MR-i 42-yə vururuq, 86. İndi bir də əmələ gələn çöküntü kuprum ohascinin də MƏR-i 98-dir. Baxın. Biz burada 54 ilə 16-nı müqayisə etsək görək hansının artıq qalır. Həmişə alınan çöküntünü, bax bu X-i tam sərf olunana görə tapmalıyıq. Burada da baxın elə-belə müqayisə elə bilər ki, 80-i 0.2-yə vuranda 16 eləyir də, amma 13.135-i 0.2-yə vuranda 27 eləyir. Deməli Kuprom xlorçu 54 qramdan 2 dəfə artıq götürülüb də, kuprom xlorçidən artıq qalır. Ona görə də indi kuprom oH2-ni biz 16-ya görə tapbalıyıq. 80-dən 98 alınırsa 16-dan da x və buradan x-in qiymət eləyir 19.6, yəni B bəndi. 1-ci sualda da doğru cavab C bəndi idi. 3-cü sual. Bu alkan metanın 2 mol metanını parçalanması var e asetilena parçalanır bir də hidrogenə indi baxın 26 qram asetilen alınanda 3 mol hidrogen alınırsa a qramısa 5.6-dır və buradan da a-nın qiyməti elir 5.2 doğru cavab c bəndidir 4-cü sualda bax bu butadien striol katsukunun yazaq Ha, bax bu butadien striol kəçkudu və burada deməli kənardakı karbonlar sp3-dü. Ortadakı karbonlar sp2-dir. sp2-nin sayı 6-dır. sp2-nin sayı əgər 6-dırsa, deməli burada axı sp2 bir dor orbitalın sayını verib, deməli 18-mindir. 18000-i bölürük 6-ya. O da eləyir 3000. Deməli, e, cavab ya B-dir ya da D. İndi polistiroloğun quruluş formulunu yazırıq. Hə. Baxın, polistirolda da Benzol hərqəsindəki karbon atomları sp2-dir. Bunlar amma sp3-dür də. sp2-nin sayı 6-nı vuruxsa 1800. Deməli indi 18 e, hybrid, sp2 hibrid orbitalında vururuq polimerləşmə dərəcəsinə. 2035-dir, 36000. 36 Doğru cavab d bəndi. 5-ci sualda 1-ci növbədə nəyənirik? Natrium H suyun reaksiyasını yazırıq. Alır natrium OH ve H2. Emsalda beraberdi. İndi bir de kalsiyumun su ile reaksiyasını yazırıq. Alınır kalsiyum OH ve H2. Bir de suyun karşısında 2 yazırıq. Emsal beraber. İndi baxın. E, 24 gram natrium H reaksiyaya girende 1 mol hidrogen alır. Kalsium isə 40 qram reaksiyaya girəndə 1 mol hidrogen ayrılır. Və burada cədvəldə fikir verin. Natrium Ha ilə kalsiumun kütləsi m-dir. Bərabərdir. İndi biz nə eləyirik? Bax bu 24 ilə 40-a ortaq bölünən götürsək, ortaq bölünən oldu e, belə dəyərlə Ayna kalsiumun da kütləsini 24-ə gətirsək 24 qram kalsium reaksiyaya girəndə görərik ki 0,6 mol hidrogen ayrılır. Bir 40 qram kalsiumdan 1 mol hidrogen alınır, 24-dən də 0,6. Görürsüz indi reaksiyaya girən natrium H-la kalsium kütləsi bərabərdir, 24 qram. Birində natrium H-da 1 mol hidrogen ayrılır. Amma kaskyumda isə 0.6. Cəmi toplayanda görürsüz 1.6 mol ayrılan hidrogeni verir. Deməli bu zamanda 40 qram natrium h oh alınmışdı. Ona görə də doğru cavab orada B bəndə olur.